Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bir möhtəşəm evlə sizi tanış etməyə gəlmişəm. Həqiqətən də çox möhtəşəm evdir. Abşeron rayonunun Məhəmmədi qəsəbəsində çox quru bir ərazidə 2 sot torpaq sahəsində 2 mərtəbəli, mərtəbə arası monolit beton, 5 otaqlı, 2 dənə balkonu, sənədi paket kupça, qiyməti 175 min manatla satışa çıxır. Real müştərilərimizə endirim də olunacaq. Pulla idarə olunan darvazadır. Sizə evin içərisini tanış edim. Bax, bura koridor. Dəyərli izləyicilər, birinci mərtəbə tamamilə isti poldur. Bax, burada geniş mətbəxdir. Burada bir yataq otağı, otaqlar hamısı da çox genişdir. Burada belə bir qonaq otağı. Burada sanitar qovşağı. Ala get yuxarını da sən göstər. Ya Allah. Evin dayı qiyməti nə qədərdir? 175 min. 175 min olan evin ikinci mərtəbəsini sizə göstərirəm. İkinci mərtəbə hamam sanitar qovşağıdır. Və koridor sistemidir buranın. Birinci otaq. İkinci otaq. İkinci otaqdan balkona çıxmaq üçün yer nəzərdə tutulub. Qapı tutulub. Bu da ki üçüncü otaqdır. Və balkonudur. Maşallah gözəl balkonu da var. Həyətinə də çıxırsan rahatçılıqla da baxmaq olur. Qapısı da ki jalis qapıdır. Evin beton kəməri qoşa daşla inşa olunub. Ortası monolit betondur. Birinci mərtəbə polo hamısı isti polla təchiz olunub. Paket kupçadır, ipotekadır, yararlıdır. Əlavə sorsan əlavə məlumatın ağsaqqal nömrəsində bir dənə deyəcək. Əlaqə nömrə 055 678 85 58 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Çox sağ olun, Allaha əmanət olun.